Rusiyada yeni səfərbərlik dalğası gözlənilir. Bunu Rusiya Dövlət Dumasının deputatı Andrey Gurilev deyib. Onun sözlərinə görə, hərbi qulluqçuların müqavilə əsasında işə qəbulu planı həyata keçirilir. Ölkə sənayesiyə yeni səfərbərlik zamanı çağırışçıları çoxlu sayda silah və texnika ilə bir anda təmin edə bilməyəcək. Artıq ölkədə ilin sonuna kimi 420 min müqaviləli hərbiçin toplanması gözlənilir, deyə Gurilev bildirib. Bu arada Rusiya Boyan M raket gəmisini Qara dənizə çıxarıb. Ukrayna müdafiə nazirliyi bu barədə məlumat yayıb. Bildirilib ki, gəmi 8 ədəd Kaliber raketi ilə silahlanıb.